Salam, hər vaxtınız xeyirli olsun. Əziz və dəyərli kanalımızın izləyiciləri, bu gün sizə Masazır qəsəbəsində, Masazırda Can Təpə adlanan ərazidə belə bir 1 mərtəbəli, 4 otağlı, 2 sot torpaq sahəsində inşa olunmuş, təmirli, şəxsi tikili həyət evin təqdim edirəm. Evimiz baxın, həyət yana sahəsi belədir. Həqiqətən tam səbəb şəklində 2 maşın yerləşir. Bu vəziyyətdə satılır. Evdə artıq 1 il olar ki, də yaşayış yoxdur. Qaz, su, işıq, kanalizasiya, bütün kommunal xəttləri var. Şəxsi tikili bir evdir, gözəl evdir. 4 otaqdan ibarətdir. Yerdən kürsülüdür, cihazı var. Ehtiyat su çəninə kimi qoyulub. Əla bir evdir. Gəlsək <coughs> evimizin səhili sizi tanış edim. Evimizin həyətində yəni həyət tamet daşla döşənməlidir. İstəsəz döşə düzəldə də bilərsiniz, istəsə bu vəziyyətdə də qala bilər. Bağ evi kimi də istifadə etmək olar. Əsrafı 2 mərtəbəli villalardır. Çox gözəl, hündür, havalı bir ərazidə yerləşir. Bu evimizin koridorudur. Belə bir geniş koridoru var. Evdə demək olar ki, bildik ki, yaşayış yoxdur. Qiyməti də sərtədir. 49.000 manatdan satışa çıxarılıb. Real alıcı olsa qiyməti danışmaq mümkündür. Sənəd torpağın çıxarışıdır. Burada yerləşidə evimizin belə bir qonaq otağı. Kombisi var, qoşa daşdan tikilib. Şəxs ev olduğu üçün keyfiyyətlə tikilmiş gözəl bir evdir. Təmiri də normal təmiri var. Burada yerdəş evimizin böyük qonaq otağı. Pəncərləri başlıqlanıb. Burada yerdəş evimizin hamam otağı. Sanitar qoşuğu, sanuziya bir yerdədir. Bu yerləşdirəyimizin kiçik otağı. Yəni balaca ailələr üçün istəsəz bu otağı garderob otağı kimi də istifadə edə bilərsiniz. Kiçik desk otağıdır. Qız qız uşağı üçün ayrı otağı var, oğlan uşağı üçün ayrı otağı var. Burada yerləşir digər bir otağı. İki otağın aboy yoxdur. Burada isə evimizin mətbəxi yerləşir. Mətbəxın pəncərəsi həyətə baxır. Komunal xətlərin hamısı var. Qiymət 49.000 manatdır. Əlavə sualınız olarsa zəng yubub maraqlana bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.